Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. ABŞ'da yaşayan Robertson adlı qadın evdə əri ilə sevişərkən təsadüfən Facebook'da canlı yayım açıb və bu yayımı da atası izləyib. Bir az milli azı istinadən xəbər verir ki, qız hadisədən çox utandığını bildirib. Qadın biabırçı hadisəni TikTok hesabında da paylaşıb. Robertson əri ilə yataq otağında cinsi əlaqədə olarkən təsadüfən canlı yayım düyməsini bastığını və cinsi əlaqəyə davam etdiklərini bildirib. Canlı yayımı öz atası da daxil olmaqla 46 nəfərin izlədiyini bildirib. Dostunun xəbərdarlığı sayəsində vəziyyətdən xəbərdar olan Robertson dərhal canlı yayımı bağlayıb. Amma hər şey üçün çox gec idi. Qadın videonu paylaşdıqdan sonra ən çox verilən sual atasının reaksiyası olub. Robertson hadisədən sonra atası ilə bu vəziyyətə heç danışmadıqlarını və atasının canlı yayımı söndürdüyünü bildirib.